Abdullayev Sadiq İlhamoğlu. İyul ayının ikisində Zirə yolunda Çimnaz adlı xanımı idarə etdiyi avtomobillə vurmuşdu və xanım yerindəcə dünyasını dəyişmişdi. Günlər də axtarıldı və ən nəhayət Çimnazın həyat yoldaşı Rasim bizim verilişimizə gəldi. Sadiqin gizləndiyini və onun tapılmasında kömək etməmizi istədi. Biz də onunla birlikdə axtardıq. Bugün səhər saatlarında Sadiq evinə gəldi, atasının yanına gəldi. Ata zəng elədi, mən də getdim və Sadiq polisə təslim edildi. Şəkili yox. Nəhayət. Köməyin olsun. Yəni ki, bu işə də mənə köməklik elədin. İndi tam arxan bilirəm ki, yəni içəridədir. Bəli, bugün artıq, yəni əslində mənim atasına da yazığım gəldi. Çünki Allah heç bir valideyn istəməz ki, o cür övladı olsun. O cür deyəndə bu indi qəzadır, amma o bir oğlu da həbsxanada, bu da indi Fatimə nələr danışdı, mən şok yaşadım. Bir dənə Fatiməni bağlayın efirə. Qəza nəticədir, Xoşqədəm xanım. Bu nəticə, bu qəzaya qədər bu uşaq nə atanı, nə ananı eşidib, nə ətrafı eşidib və bu gündən bu hadisə baş veribdir də. Yəni, bu uşaqları belə tərbiyədə böyülənlərin, axırda aqibəti belə, yazıq onun nə günahı var idi, yazıq o deyə, bax, o hadisə onun başına gəlib. Həm də qaçmaq lazım deyil də yerində. Qaçmaq lazım deyil, əslində özünün işini çətinləşdirdi. Məlum oldu ki, o maşın heç bir sənədi yoxdur. Məlum oldu ki, şəxsi sürücülük vəsiqəsi olmadan deməli maşını idarə edibdi. Kəndin içində sürətlə idarə edib. Maşını idarə edərkən içkili vəziyyətdə olubdu. Yanında başqa bir qadın uşağı ilə olubdu. Hər ikisi hadisə yerindən bərabər qaçıbdı. Yəni, və sonra da qaçdın, gizləndin. 5 gün gec, 5 gün tez. Nəhayət ki, gəldin, ən sonunda, yəni, atanın burada göz yaşların, şəkil ekranda, burada müraciətlərimiz və... Edirəm ki, bax, belə məsələləri biz burada səsləndirməliyik ki, övladlarınıza, bax, münasibəti görürük də. Öz başınalıq, ailəni istəməmək, nə bilim, bir ailənin evində, bir ailənin çırağını keçirmək. Bunun hamısının başında duran nədir? O uşağın tərbiyəsidir. Yəni, bunu deməliyik də biz. İnsan nə qədər 700 manata bir maşın aldım, getdim haxın evini darmadağın elədim, yıxdın haxın evini. Mən o gün verilişə baxdım, bu insan hətta dedi ki, mən ölümü belə yerdən götməyə maddi tərəfdən imkanım yoxdur. Görün, bir insanın ailəsi necə viran eləyibdir, bir insanın o nəfsi. Hələ onun yanında oturan o qadın, o uşaqlı qadın, bilmirəm kimdir. Bilmirəm kimdir, uşağı olan bir qadın hansı tərbiyə ilə, hansı nə bilim, nə ilə oturub onun yanında, oğlanın yanında. Belələri ev yıxırıq, ev yıxırlar. Olmaz belə şeylər, bunları buradan demək lazımdır. Bunları buradan səsləndirmək lazımdır. Oğlan subay ola bilər, amma bir ana özündən yaşca bir qadın neçə, belə deyək, yaş böyük. Böyük oğlandan, özü də neçə uşaq, uşaqlarını anasının üstünə atıb, özü də durub gedib hansısa kişinin oğlanın yanında gəzə bilməz. Ağır cinayəti gizlədib. Övladı oğlan. Yanında adam ölüb, gizlədibdir onu.